Sumqayıt Şəhər Gənclər və İdman Baş İdarəsinin təşkilatçılığı ilə Təhsil Respublika İdman Mərkəzinin Sumqayıt Şəhər 1 nömrəli ixtisaslaşdırılmış Olimpiya Ehtiyatları Uşaq Gənclər İdman Şahmatı Məktəbində Heydər Əliyev və İdman Siyasəti mövzusunda dərmi masa təşkil edilib. Sumqayıt Şəhər Gənclər və İdman Baş İdarəsinin rəisi Elgün Hümbətov çıxış edərək, ümummilli lider Heydər Əliyevin xalqın təkidli tələbi ilə hakimiyyətə qayıdışından sonra ölkədə idmana və idmançılara göstərilən diqqət və qayğıdan, idmanın və bədən tərbiyəsinin inkişafının dövlət siyasətinin prioritet qollarından birinə çevrildiyindən, müstəqil Azərbaycanın həm də bir idman ölkəsi kimi beynəlxalq aləmdə tanınmasından və Olimpiya hərəkatına qoşulmasından söz açıb. Ümummilli lider Heydər Əliyev yolunun layiqli davamçısı, Azərbaycan Respublikasının Prezidenti İlham Əliyevin apardığı məqsədyönlü işlərin, uğurlu idman siyasətinin nəticəsində Azərbaycanın bütün bölgələrində möhtəşəm Olimpiya idman komplekslərinin tikildiyini, ölkəmizin hər tərəfli və dinamik inkişafını, ictimai-siyasi sabitliyini, mühüm beynəlxalq tədbirlərin keçirilməsində əldə olunan geniş təcrübəni, müasir idman infrastrukturunun yaradılmasından, idmançılarımızın beynəlxalq yarışlarda əldə etdiyi uğurlardan bəhs edib. Digər çıxış edənlər ümummilli lider Heydər Əliyev fəaliyyətinin daim xalqın, dövlətin mənafeyinə xidmət etdiyini vurğulayıb, Azərbaycan dövlətinin və xalqının bütövlüyü uğrunda etdiyi fədakarlıqlardan, müstəqilliyimizin möhkəmləndirilməsi və Azərbaycanın qısa müddətdə idman sahəsində əldə etdiyi nailiyyətlərdən danışıblar. Şəmistan Fikrətli, Elbrus İsmailov, Dünya TV.